Son dönəmlərdə yaranan situasiyaya görə bir çoxumuz günlərimizi əsasən film və seriallara baxmaqla, dil səviyyəmizi inkişaf elətdirməklə, eləcə də müxtəlif proqramları və kursları öyrənməklə keçirdirik. Belə desə, bu rejim bizim internetlə olan bağlantımızı, eyni zamanda internetdə araşdırma bacarığımızı daha da inkişaf elətdirdi. Bu videoda sizlərin işinə yarayacaq, maraqlı və eyni zamanda faydalı olacaq 10 web sayt haqqında danışacağım. Bu web saytlar sizlərə istədiyiniz film və seriallar tapmağınızda, dil səviyyənizi inkişaf elətdirmənizdə, eyni zamanda montaj işlərinizdə çox böyük kömək olacaq. İndi isə çox uzatmadan əsas hissəyə keçək və görək bu web saytlar hansılardır və necə istifadə olunur. Dostlar, bildiyiniz kimi, karantin rejiminin yumşalmasına baxmayaraq, hələ də bütün bağçalar, məktəblər, universitetlər, kurslar bağlı qalmaqda davam edir. Heç bilinmir ki, açılacaqlarmı, yoxsa yox. Bu da istər-istəməz bizim bəzi planlarımıza təsir etmiş olur. Nəyə görə belə deyirəm? Məsələn, kimsə dil kursuna gedirdi və yaxud da getmək istəyirdi, amma onlayn təhsili sevmədiyi üçün kursunu dayandırdı və kursların açılmasını gözləyir ki, yenidən dərsinə başlasın. Və bu dönəm ərzində dildən istifadə zəiflədiyi üçün bu da dilin inkişafına mane olur. İndi sizlərə məsləhət görəcəyim sayt vasitəsilə öyrənmək istədiyiniz dili rahatlıqla və asan şəkildə inkişaf elətdirə bilərsiniz. Bu sayt vasitəsilə öz listeninginizi, readinginizi, hətta speakinginizi daha səmərəli istifadə edə bilsəniz, writinginizi belə inkişaf elətdirə bilərsiniz. Sayta daxil olduqdan sonra gördüyünüz kimi belə bir dizayna malikdir. Yuxarı hissədə sizə hansı dildə istifadə etmək rahatdırsa, o dili seçirsiniz. Daha sonra isə Get Started for Free deyərək qeydiyyat prosesinə keçid etmiş olursunuz. Qeydiyyat prosesində keçid edəndə görürsünüz ki, qarşınıza standart və sadə olan bir qeydiyyat prosesi gəlir. Burada hansı dili öyrənmək istəyirsinizsə onu seçirsiniz. Daha sonra səviyyənizi, sonra adınızı, soyadınızı, e-mail adresinizi, loginiz və şifrənizi daxil etməklə qeydiyyatı tamamlamış olacaqsınız. Deməli dostlar, qeydiyyat prosesini tamamladıqdan sonra qarşınıza belə bir pəncərə çıxır ki, yəni gündəlik nə qədər hədəfiniz varsa, yəni onu seçin. Biz isə burada 100 link QS qoyaq gün ərzində. Daha sonra bunu seçdikdən sonra qarşınıza belə bir hissə çıxır ki, yəni burada sizə belə deyək, seçim təqdim edir ki, yəni maraq dairəniz hansıdırsa, onu seçin və qarşınıza öz maraq dairənizə uyğun materiallar çıxsın. Məsələn, mən burada məsəl üçün mənə podkastlar maraqlı ola bilər, xəbərlər, əyləncə, texnologiya, elm. Ürəyiniz hansını istəyir, yəni öz seçiminizə uyğun olaraq təbii ki, öz seçiminizi edə bilərsiniz. Məsələn, mədəniyyət, səyahət və bir də qrammatika. Məsələn, deyək, bunları seçdik və daha sonra hətta dil və self-help. Bundan sonra isə davam düyməsinə basırıq. Daha sonra isə qeydiyyat prosesini tamamilə tamamlamış olacaqsınız. Burada isə gördüyünüz kimi sol tərəfdə özünüzün seçdiyiniz belə deyək, maraq dairənizə uyğun olan hissələr yer alır və ortada isə saytın sizə belə deyək, təqdim etdiyi maraq dairənizə uyğun olan materiallar yer alır və burada isə istifadə etdiyinizi seçib daha sonra isə bunun üzərində praktik edə bilərsiniz. Növbəti məsələyə görəcəyim iki web sayt isə film və seriallarla bağlıdır. Əminəm ki, bir çoxumuz film və seriallara baxmaq istəyəndə öz istəyimizə uyğun olanları tapmağa sərf elədiyimiz zaman bəzən bir filmin və yaxud da serialın bir bölümünün vaxtından daha uzun çəkir və biz də məcbur qalıb dostlarımızdan məsləhət almış oluruq. Və yaxud da ola bilər ki, sistem sizə öz istəyinizə uyğun film və serialları tövsiyə etməyə bilər. Məsələn, deyək ki, siz Netflixdə drama janrında olan bir filmə baxmaq istəyirsiniz. Siz bu drama janrını sistemdə axtarışa verdikdə, təbii ki, sistem sizə birbaşa olaraq bu janrda olan filmləri tövsiyə edəcək. Amma daha çox, belə desək, trendləşdirmək istədikləri, yəni daha çox, belə deyək, daha çox yeni çıxan filmləri sizlərə tövsiyə edəcək. Və bu da bəzi hallarda sizin xoşunuza gəlməyə bilər. İndi sizlərə tövsiyə edəcəyim sayt vasitəsilə siz yalnız özünüz seçim etməklə öz istəyinizə uyğun filmləri asanlıqla və rahat şəkildə tapa biləcəksiniz. Sayta daxil olduqdan sonra gördüyünüz kimi yuxarı hissədə müxtəlif seçimlər, aşağı hissədə isə son 24 saatda populyar, daha çox trend olan filmlər yer alır. Əgər ki, öz seçiminizə və yaxud da istəyinizə uyğun film və seriallar tapmaq istəyirsinizsə, o zaman yuxarı hissədə yer alan New Titles bölməsinə daxil oluruq. Və buraya daxil olduqdan sonra gördüyünüz kimi burada siz filmləri həm reytinginə uyğun, həm ilinə uyğun, həm də dəqiqəsinə uyğun seçə bilərsiniz. Məsəl üçün, mən burada bir seçim edim. Məsəl üçün, olsun reytingi 3,2 ilə 5 arasında, ili olsun
2005 ilə 2005 ilə 2000 yox 2000 gəl qoyaq 2010 ilə 2017 arasında və dəqiqəsi isə olsun 140 dəqiqədən o tərəfə keçməsi. Gördüyünüz kimi mənim seçimlərimə uyğun yalnız 14 uyğunluq oldu. Və aşağı endikdə isə siz bu belə deyək bu uyğunluqları rahat şəkildə görə bilərsiniz. Məsəl üçün mən burada bir belə deyək filmə daxil oldum. Məsəl üçün Roommate. Və buna daxil olduqda gördüyünüz kimi qarşımıza belə bir pəncərə açılır. Əgər ki sizin Netflix hesabınız kompüterdə açıqdırsa və bu zaman burada play düyməsinə klik edərək film birbaşa olaraq öz hesabınızda açılmış olacaq. Yəni bir sayt birbaşa sizi Netflixin öz saytına yönləndirəcək. Bu sayt vasitəsilə siz öz seçiminizə uyğun, öz istəyinizə uyğun filmləri asanlıqla tapa bilərsiniz. Bu sayt tamamilə seriallarla bağlı olan bir saytdır. Tutaq ki, əvvəlki saytda öz istəyinizə, öz zövqünüzə uyğun bir serial tapdınız. Və bundan sonra istər-istəməz adamın ağlına gəlir ki, görəsən mən bu serialı nə qədər vaxta baxıb bitirə biləcəm və bu zaman bu sayt sizin sualınızı tamamilə cavablandırmış olacaq. Bu saytın əsas məqsədi yalnız seriallar aid olmaqla, hər serialın, hər sezonunun və yaxud da bütün sezonlarının cəmi birlikdə neçə dəqiqədən, nə qədər vaxtdan ibarət olduğunu göstərir. Məsəl üçün mən indi Narcos seriyasına baxıram və onu qeyd edirəm bura. Gördüyünüz kimi Narcos 3 sezondan ibarətdir və daha sonra buna bura klik edərək deməli Narcos serialı 3 sezon birlikdə cəmi 1 gün 4 saat 30 dəqiqədən ibarətdir. Amma bundan əlavə olaraq siz həmçinin 3 sezonun deyil də ayrı-ayrı sezonların neçə dəqiqədən ibarət olduğuna da baxa bilərsiniz. Məsəl üçün yenidən bura daxil edirəm. Burada 3 sezon yox, 1 sezonun nə qədər müddətdə olduğuna baxmaq istəyirəm və burada daxil olduqda bir məqamı sizə xüsusilə qeyd edim. Məsəl üçün gördüyünüz kimi burada yazıldı 1 dəqiqə 14 saat. Bu əslində Narcosun 1 sezonunun ibarət olduğu vaxt deyil. Bu Narcosun 3 sezonunun, plus da 1 sezonunun ibarət olduğu bir vaxtdır. Ona görə də hər hansı bir serialı yenidən axtarışa verəndə mütləq və mütləq əvvəlki axtarışa verdiyiniz serialı silmiş olun. Və indi isə gördüyünüz kimi Narcosun 1 sezonunu isə tamamilə başdan ayağa fasiləsiz baxsanız 9 saat 30 dəqiqəyə baxıb bitirmiş olacaqsınız. Bəzən elə olur ki, bir web saytın bir hissəsinin, yəni ekran ölçüsündə olan hissəsi deyil də, səhifənin başlanğıcından sonuna doğru olan hissənin ekran görüntüsü lazım olur. Məsəl üçün bu ekran görüntüsünü siz Instagram profilinizin introsunu düzəldəndə, YouTube kanalınızın introsunu düzəldəndə, reklam işlərində, bir sözlə digər müxtəlif məqsədlər üçün istifadə edə bilərsiniz. Və bu zaman bu sayt vasitəsilə siz hər hansı bir səhifənin, hər hansı bir saytın başlanğıcından sonuna doğru bütün hissəsinin ekran görüntüsünü ala biləcəksiniz. Əgər ki, hər hansı bir səhifənin və yaxud da saytın başdan sonuna doğru ekran görüntüsünü əldə etmək istəyirsinizsə, onda sadəcə olaraq həmin saytın və yaxud da səhifənin linkini buraya kopyalamağınız yetərlidir. Məsələn, indi mən sizə necə olur onu göstərdim. Deməli, məsələn, mən bu saytın ekran görüntüsünü əldə etmək istəyirəm. Saytın linkini buraya qeyd etdikdən sonra, daha sonra robot olmadığınızı təsdiq edirsiniz. Sonra isə screen capture-a klik edərək həmin saytın başından sonuna doğru ekran görüntüsünü əldə etmiş olacaqsınız. Gördüyünüz kimi, istədiyim saytın ana səhifəsinin başlanğıcından sonuna doğru bütün hissəsinin mənə ekran görüntüsünü verdi. Yəni, bu sayt vasitəsilə istədiyiniz saytın və yaxud da səhifənin ekran görüntüsünü başlanğıcından sonuna doğru asanlıqla və rahat şəkildə əldə edə bilərsiniz. Növbəti məsələyə görəcəyim sayt, sözün əsl mənasında insanın ruhunu dincəldən və sakitləşdirən bir web saytdır. Bir çox hallarda işdən evə gələndə, dərsdən evə gələndə çox yorğun olurum. Və bəzi hallarda öz-özümüzə deyirik ki, kaş vaxtım olaydı, həftə sonu rayona gedib bir təmiz hava qəbul edərdim. Düzdür, indi məsləhət görəcəyim sayt sizə təmiz havanı qəbul etdirməsə belə, amma əminəm ki, sizə o mühitdə olmağınızı hiss etdirəcək. Sayta daxil olduqda gördüyünüz kimi qarşımıza meşə, yarpaq, bulud kimi müxtəlif simvollar çıxır. Bu sayt vasitəsilə belə desək özünüzə süni təbiət ortamı yaratmış olursunuz və bu səs effektlərini miks etməklə özünüzü belə desək həmin o təbiət ortamında hiss etmiş olursunuz. Düzdür, təmin təbiətin sizə qəbul etdirdiyi təmiz havanı verməsə belə, amma düşünürəm ki sizə o ortamda olmağınızı hiss etdirəcək. İndi isə gəlin, məsəl üçün, birini edək. Tutaq ki, istəyirsiniz ki, ətrafda fırtına olsun, yağış yağsın və ocağın qırağında oturub öz kitabınızı oxumaq istəyirsiniz. Məsələn, gəlin o mühiti yaradaq. İlk öncə təbii ki, hansından istəsəniz başlaya bilərsiniz. Məsəl üçün, fırtınanı yaratdıq, daha sonra yağış effektini veririk, sonra isə ocaq effektini verərək istədiyimiz ortamı yaratmış oluruq. Bunun digər müsbət xüsusiyyətlərindən biri isə budur ki, yuxarıda görürsünüz ki, 25 dəqiqə qeyd olunub. Bu 25 dəqiqə nədir? İlk öncə bunların səsini alım ki, səsim daha yaxşı gəlsin.
Deməli, bu 25 dəqiqə nədir? Bu Pomodoro üsulunun belə deyək standart bir sessiyasının vaxtıdır. Yaxşı, bəs Pomodoro üsulu nədir? Pomodoro üsulunu tətbiq etməklə siz öz işlərinizi həm produktiv etmiş olursunuz, həm də daha sürətli belə deyək yerinə yetirmiş olursunuz işlərinizi. Pomodoro üsulu əsasən 25 dəqiqəlik seanslardan, 5 dəqiqəlik qısa fasilələrdən və səhv etmirəmsə 10 ya da 15 dəqiqəlik uzun fasilələrdən ibarətdir. Amma bunun bir mənfi xüsusiyyəti budur ki, gördüyünüz kimi aşağıda digər səs effektləri saytın pro versiyasını tələb edir və həmçinin burada bu Pomodoro üsulunda qısa və uzun fasilələri də manual şəkildə ayarlamaq üçün sizdən saytın pro versiyasını tələb edir. Amma bundan sonra deyəcəyim saytda siz həm Pomodoro üsulunu tətbiq etmiş olacaqsınız, həm də 25 dəqiqəlik seansları, qısa və uzun fasilələri öz istəyinizə uyğun da ayarlaya biləcəksiniz. Daha sonra isə bu iki saytı birlikdə istifadə etməklə öz işlərinizə daha diqqət cəlb etmiş olacaqsınız və həmçinin rahatlıqla, sürətli şəkildə yerinə yetirmiş olacaqsınız. Deməli dostlar, Pomodoro üsulunu asanlıqla tətbiq edə biləcəyiniz sayt budur. Sayta daxil olduqda gördüyünüz kimi qarşınıza 3 seçim çıxır. Custom Timer ilə Kitchen Timer demək olar bir-birinə bənzəyir. Yəni burada siz öz istəyinizə uyğun vaxtı manual olaraq düzəldə bilərsiniz. Amma Pomodoro-ya daxil olduqda isə standart sessiyalar, qısa fasilələr və uzun fasilələr hansıdırsa, sistem sizə birbaşa olaraq onu yaratmış olur. Məsələn, indi gəlin daxil olaq. Daxil olduqdan sonra qarşınıza belə bir hissə çıxır. Bu hissədə isə siz Start Pomodoro deməklə sistem sizə birbaşa olaraq 4-25 dəqiqəlik seans, 3 qısa fasilə, 1 uzun fasilə olmaqla bir proqram yaratmış olur. Bu saytın digər müsbət cəhətlərindən biri budur ki, siz Pomodoro üsulunu tətbiq etməyə başlayanda sayt sizə birbaşa olaraq bir link açır. Və bu link vasitəsilə sizin hansı dəqiqələrdə, hansı saniyələrdə olduğunuz asanlıqla görsənir. Məsələn, mən indi bu linki kopyalayıram və növbəti pəncərədə bunu açanda gördüyünüz kimi mənim hansı dəqiqələrdə, hansı saniyələrdə olduğum asanlıqla görsənir. Və həmçinin siz bu linkdən istifadə edərək dostunuzla birgə iş görə bilərsiniz. Bir sözlə bu saytdan istifadə etməklə öz işinizi həm produktiv, həm də daha sürətli şəkildə yerinə yetirə bilərsiniz. Növbəti məsləhət görəcəyim iki web saytı isə tamamilə dizaynla bağlıdır. Bəzən elə hallar olur ki, montaj işlərində bizə arxa fon şəkillər və videolar lazım gəlir. Və yaxud da digər hallarda telefonumuzu və kompüterimizin ekranına qoymağa ekran şəkilləri, yəni wallpaperlar lazım gəlir. Amma bunları tapmaqda çətinlik çəkirik. Bu zaman siz bu saytdan istifadə edərək istədiyiniz şəkli tapıb rahatlıqla yükləyə bilərsiniz. Bu saytın digər müsbət cəhətlərindən biri isə budur ki, burada yer alan videolar və şəkilləri heç bir müəllif hüququ olmadan rahatlıqla yükləyib istədiyiniz kimi istifadə edə bilərsiniz. Əvvəldə də qeyd etdiyim kimi, bu sayt vasitəsilə istədiyiniz şəkil və videoları heç bir müəllif hüququ olmadan pulsuz şəkildə endirə bilərsiniz. Sayta daxil olduqda gördüyünüz kimi qarşınıza müxtəlif şəkillər və videolar çıxır. İndi isə gəlin öz istəyimizə uyğun bir axtarış edək. Məsəl üçün mən şəhər şəkillərinə və yaxud videolarına baxmaq istəyirəm və daxil etdikdən sonra görürsünüz ki, qarşınıza bir-birindən maraqlı, bir-birindən gözəl şəhər şəkilləri çıxır. Məsəl üçün gəlin birini nümunə üçün yükləyək. Şəklə daxil olduqda görürsünüz ki, sol tərəfdə bu şəklin müəllifinin adı, sağ tərəfdə isə bunu yükləmək üçün bir button qeyd olunub. Free download-a klik edəndə qarşınıza belə bir pəncərə açılır. Bu pəncərədə deyilir ki, istəsəniz bu şəklin müəllifinə iyan edə bilərsiniz, istəsəniz bunu Instagram hesabınızda paylaşanda və ya hər hansı bir yerdə paylaşanda bu cümləni qeyd etməklə bu şəklin müəllifinə təşəkkür edə bilərsiniz. Amma əvvəldə də qeyd etdiyim kimi, nə iyan etməsəniz, nə təşəkkür etməsəniz, nə bu cümləni qeyd etməsəniz heç bir problem yoxdur. Yenə də bu şəkli heç bir müəllif hüququ olmadan rahatlıqla endirə bilərsiniz. Bu saytın həmçinin qeyd etdiyim kimi bir video hissəsi də vardır. Videoların yüklənməsini də şəkillərdə olduğu kimi eyni qaydada edə bilərsiniz. Bir sözlə, bu web sayt vasitəsilə istədiyiniz şəkil və videoları heç bir müəllif hüququ olmadan pulsuz şəkildə endirib istifadə edə bilərsiniz. İndi göstərəcəyim sayt isə sizə montaj işlərinizdə sürətinizi artırmağa yardımcı olacaq bir saytdır. Bəzən bu işlərdə ön plan ilə arxa plan bir-birindən ayırmaq lazım gəlir və bu bir qədər həm vaxt tələb edən, həm də çətin bir prosesdir. Amma bu saytı istifadə etməklə siz həm vaxtınıza qənaət etmiş, həm də sürətinizi artırmış olacaqsınız. Amma təbii ki, öz seçiminizdən asılı olaraq proqram daxilində də bu kəsim işlərinizi edə bilərsiniz. Saytın adından da göründüyü kimi, bu sayt vasitəsilə öz şəkillərinizdə ön və arxa planı bir-birindən asanlıqla ayıra bilərsiniz. İndi isə gəlin bir şəkil yükləyin və saytın digər xüsusiyyətlərini şəkil üzərində izah edim. Gördüyünüz kimi, şəkli yüklədikdən sonra sayt birbaşa olaraq ön plan ilə arxa planı bir-birindən ayırdı.
Saytın digər xüsusiyyətlərini istifadə etmək üçün aşağıda yer alan edit hissəsinə daxil olaq və gördüyünüz kimi burada saytın digər xüsusiyyətləri yer alır. Məsəl üçün, burada siz orijinal şəklin arxa fonunu 3 müxtəlif şəkildə bulanıqlaşdıra bilərsiniz. Məsəl üçün, bu orijinal şəklin özüdür. Daha sonra biz bunu seçdikdə arxa plan biraz bulanıqlaşır. Daha sonra bunu seçdikdə arxa plan daha da bulanıqlaşır. Bunu seçdikdə isə arxa plan tamamilə bulanıq şəkildə olur. Bundan əlavə olaraq isə saytın özündə yer alan arxa fon şəkillərindən və həmçinin standart rənglərdən də istifadə edə bilərsiniz. Amma sayt haqqında bir məqamı qeyd edim ki, sayt sizin hər nə qədər işinizi asanlaşdırsa da, orijinal şəklin keyfiyyətini olduğu kimi sizə qaytarmır. Yəni, keyfiyyət aşağı olur. Məsəl üçün, əgər ki, bura klik etsəniz, görəcəksiniz ki, yəni sayt sizə tam ölçüdə şəkil deyil də, belə deyək, keyfiyyəti aşağı olan bir şəkil sizə qaytarır və nəticədə siz onu yükləmiş olursunuz. Əgər ki, tam keyfiyyətdə şəkli yükləmək istəsəniz, bu zaman saytın pro versiyasını almalı olacaqsınız. Sayt özü sizə bundan yalnız bir dəfə istifadə etməyə haqq verir, növbəti dəfələrdə isə siz pul ödəməli olacaqsınız. Əgər ki, həqiqətən də montaj işlərinə məşğulsunuzsa, bu sayt həqiqətən sizin işinizə çox yarayacaq və ona görə də pro versiyasını almağı sizlərə məsləhət görərdim. Əgər ki, radio qulaq asmağı sevirsinizsə, onda gəlin birlikdə Radio Garden-da bir dünya turu edək. Amma bu səfər məkan baxımından bir dünya turu olmayacaq. Bu dəfə dünyada yaşayan xalqların və insanların radioda nələri dinlədiklərinə qulaq asacağıq. Bu sayt vasitəsilə dünyada yaşayan xalqların radioda nələri dinlədiklərinə qulaq asmaqla bir növ onların mədəniyyətlərindən də xəbərdar olmuş oluruq. Çünki belə bir deyim var ki, əgər ki bir xalqın mədəniyyətini öyrənmək istəyirsənsə, onun ən yaxşı yollarından biri onların gündəlik həyatda dinlədiklərinə qulaq asmaqdır. Coğrafiya və radioların qarşı olan bu sayta onda gəlin birlikdə nəzər salaq. Bu sayt vasitəsilə müxtəlif ölkələrin, müxtəlif xalqların hal-hazırda radioda nələri dinlədiklərinə asanlıqla qulaq asa bilərik. İndi isə gəlin bir neçə ölkəyə baxaq və görək onlar hal-hazırda radioda nələrə qulaq asırlar. Məsəl üçün, gəlin ilk öncə Portuqaliyadan başlayaq və görək Portuqaliya xalqı hal-hazırda radiodan nələri dinləyirlər. Gəlin Fransaya gedək. Məsələn, gəlin Skandinaviya ölkələrinə gedək və görək, məsəl üçün, Norveçdə hal-hazırda nəyə qulaq asırlar? Məsələn, gəlin Londona gedək, yəni məsəl üçün, Böyük Britaniyaya. Gəlin Türkiyəyə gedək, görək Türkiyədə hal-hazırda nəyə qulaq asırlar? Təşəkkür ediyoruz, hayırlı gecələr diliyoruz, buyurun. Yəni birikimlərimizi və ya təsarruflarımızı güvənli bir liman olması hasebiyle. İndi gəlin öz ölkəmizə gedək və görək hal-hazırda radiolarımızda nələr dinlənilir. Yəni, belə desə, coğrafiya və radioların qarşımı olan maraqlı və eyni zamanda əyləncəli bir web saytdır. İndi isə gəlin sonuncu və təhlükəsizliklə bağlı olan bir saytdan danışaq. Müxtəlif saytlardan qeydiyyatdan keçərkən, bizdən əsasən adımızı, soyadımızı və e-mail adresimizi yazmağı tələb edirlər. Amma biz bu saytların nə dərəcədə təhlükəli və yaxud da təhlükəsiz olması ilə bağlı heç bir məlumatımız yoxdur. Ona görə də daimi istifadə etdiyimiz e-mail adresimizi yazmaqda tərəddüd edirik. Amma siz bu sayt vasitəsilə istədiyiniz saytdan, istədiyiniz səhifədən rahatlıqla qeydiyyatdan keçə biləcəksiniz.
Sayta daxil olandan sonra sayt sizə birbaşa olaraq bir mail adresi verir və siz bu mail adresini istifadə etməklə istədiyiniz yerdən rahatlıqla qeydiyyatdan keçə bilərsiniz. Bu yerdə bir sual yarana bilər ki, bəs bu mailə gələn təsdiq kodlarını harada görə biləcəm və yaxud ümumiyyətlə bu mailə gələn mesajları harada görə biləcəm? Biraz aşağı endikdə görəcəksiniz ki, bu mailə məxsus olan bir mesaj qutusu burada yer alır. Yəni bu mailə gələn bütün mesajlar, bütün təsdiq kodlarını hamısını burada rahatlıqla görə biləcəksiniz. Amma bir şey də deyim ki, əgər hər hansı bir saytdan qeydiyyatdan keçsəniz, eyni zamanda burada açıq olmalıdır. Çünki siz buradan çıxış etdiyiniz andan etibarən bu mail yox olur və bir daha siz bu mesaj qutusunu yəni görə bilmirsiniz. Ona görə də hər hansı bir yerdən qeydiyyatdan keçdiyiniz zaman bu saytda mütləq şəkildə açıq olmalıdır. Bugünlük bu qədər dostlar. Ümid edirəm videonu bəyəndiniz və ən əsası tövsiyə etdiyim bu 10 web sayt sizlər üçün faydalı oldu. Əgər ki siz də başqa olaraq belə bir maraqlı və faydalı web saytlar bilirsinizsə, onu şərh hissəsində qeyd edin. Bundan əlavə olaraq isə, əgər ki mənə dəstək olmaq istəyirsinizsə, o zaman kanala abunə olmağı, videonu bəyənməyi və ən əsas hələ də bu videoya baxırsınızsa, fikirlərinizi bildirməyi unutmayın.